Bakıda dəhşətli intihar hadisəsi baş verib. İki uşaq anası özünü asaraq öldürüb. Mərhum ölməmişdən əvvəl sosial şəbəkədə son statusunu paylaşaraq özünü öldürəcəyinə bir işarədə edib. Özünü öldürməmişdən əvvəl WhatsApp-da son statusunu paylaşdı. Əlvida deyərək elə bu həyatla bir dəfəlik vidalaşdı. Özünü asdı. İntihar edən şəxs iki uşaq anası olan Aynur idi. Tovuz rayon sakini 33-35 yaş aralığında olan Aynurə yaşadığı Mehdabad qəsəbəsindəki evində canını qıyıb. Məktəbdən gələn oğlu qapını döysə də açan olmayıb. Daha sonra mərhumun həyat yoldaşı evə gələrək qapını açıb. Ata və oğul gözlərinə inanmayıblar. Aynurəni asılmış vəziyyətdə görüblər. Mərhumun hansı səbəbdən intihar etdiyi hələ ki məlum deyil. Faktla bağlı araşdırma aparılır.